Bu videoda size eBay Dropshipping edeyen zaman bizi uğursuz edebileceği sebeplerden danışacağım. Ve tabii ki bu sebeplerden necə kaçabiliriz ve bunları necə həll edebiliriz onlardan bahs edeceğiz. Öyleyse başlayaq. Birinci ve en çok yayılmış sebep yanlış başlamaqdır. Yani sizin de gördüğünüz gibi etrafımızda, sosyal medyada ve başka yerlerde dropshipping hakkında, xüsusilə de eBay ve Shopify dropshipping hakkında məzmunlar çoxdur. Bu məzmunların bir pis cəhəti ondan ibarət ki, biz araşdırma edən zaman bizim fikrimizin qarışmasına səbəb ola bilər. Məsələn, bəzi kanallardan və yaxud bəzi yerlərdən izlədiyimiz, oxuduğumuz materialları qarşılaşdıranda onların tamamen fərqli olduğunu görürük və bu da bizim ağlımızı qarışdırır. Artıq burada biz hansını seçmək lazımdır onu bilmirik. Bu, həmin materialların bizə birinci pis təsiri idi. Növbəti təsiri isə ondan ibarət ki, biz hər hansı bir seçim edən zaman yanlış seçim eləmiş ola bilərik. Məsələn, bir kanaldan və yaxud bir videolardan götürdüyümüz strategiyalar düzgün olmaya bilər və bu da yeni başlayanda bizim mağazamızın bağlanmasına və yaxud başqa problemlərə səbəb ola bilər. Hətta ümumilikdə dropshippingdə vazgeçməyimizə səbəb ola bilər. Məsələ, buna görə də eBay dropshippingi sıfırdan anladan və daxilində tamamilə doğru strategiyaların olduğu bir kitab yaratmışıq. Bu PDF kitab təbii ki, ətrafında bəzi fayllarla gələcək, bunların içində suspend bələdçisi, bəzi Excel faylları və s. aiddir. Bu kitab nədən ötürüdür? Bu ondan ötürüdür ki, yəni sıfırdan, eBay dropshipping haqqında heç bir məlumatı olmayan bir şəxs satışa qədər nələr yenilməlidir onları göstərmişik. Və hətta satışdan sonra bu dropshipping modelini necə bir biznesi çevirmək olar və pasiv gəlir çevirmək olar onlardan bəhsləmişik. İçində təqribən 120-yə yaxın tədarükçü, qeyd edeyim ki, bunların bəzilərini heç mən də bilmirdim. Müxtəlif alətlər, məsələn, məhsul araşdırması, məhsul yükləməsi zamanı istifadə edə biləcəyimiz alətlər və avtomatlaşdırma alətləri var ki, bu alətlər sayəsində siz məhsulları daha tez tapa, daha tez yükləyə və daha tez satış əldə edə bilərsiniz. Üstəlik bəzi prosesləri avtomatlaşdırmağa sizə kömək edəcək, məsələn, məhsulları göndərmək, yükləmək və s. Əgər sizə də maraqlıdırsa, ekranda gördüyünüz əlaqə vasitələrindən və açıqlamalışı vasitələrdən həmin kitabı əldə edə bilərsiniz. Biz məhsul araşdıran zaman bəzən gözümüzə yaxşı gələn hər məhsulu paylaşmağa çalışırıq. Təbii ki, əgər listing sayınız çoxdursa, bu cür şeylər ola bilər. Amma unutmayın ki, hər bizə yaxşı gələn məhsul saflan məhsul deyil. Ona görə də məhsul araşdıran zaman öz hisslərinizə və yaxud emosiyalarınıza yox, rəqəmlərə üstünlük verin, çünki rəqəmlər heç vaxt yalan danışmır. Məsələn, bir məhsul bir neçə ay bundan əvvəl satılıbsa və məhsul sizin gözünüzə yaxşı görünürsə və hal-hazırda həmin məhsul tələbatı yoxdursa, əziz seçib o məhsulu yükləməyinizə ehtiyac yoxdur. Çünki artıq onun satılması o qədər də mümkün deyil və yaxud satılması üçün bir neçə ayı da gözləməli olacaqsınız. Üstəlik, doğru məhsul tapandan sonra belə bəzən satışda problem yaranır. Məsələn, məhsulları yükləyəndə doğru şəkillər seçmirik və yaxud keyfiyyətli şəkillər seçmirik, açıqlamanı yetərincə dolğun yazmırıq və ya məhsul açıqlamasını, yəni məhsul özəlliklərini doğru şəkildə doldurmuruq və bu da öz növbəsində bizim satışlarımıza təsir edir və yaxud heç satış almamağımıza gətirib çıxarır. Üstəlik, doğru məhsul tapıb, doğru şəkildə analiz edib və doğru şəkildə yüklədikdən sonra bizim geriyə qalan bir şeyimiz qalır, yəni rəqabət etmək. Təbii ki, eBay bazarı o qədər böyükdür ki, onun daxilində 10 minlərlə satıcı var və həmin satıcılar arasında rəqabət edib satış eləmək lazımdır. Ona görə də məhsulları yükləyəndən sonra və yaxud 1-2 satış gələndən sonra həmin məhsulu nəzarətsiz buraxmayın. Tez-tez həmin məhsulların yenə analizlərini yoxlayın, sizin rəqibləriniz nələr edir, qiyməti düşürüblərmi, artırıblarmı, bu kimi şeylərə diqqət edin. Üçüncü səbəb yanlış tədarükçü seçməyimizdir. Burada yanlış tədarükçü seçmək dedikdə nəzərdə tutduğum şey Amazon və yaxud Walmart kimi retail mağazalardan eləmin demirəm. Burada nəzərdə tutduğum şey həmin tədarükçünün keyfiyyətinin və yaxud göndərmə müddətinin, eləcə də müştəri xidmətlərinin zəif olmasıdır. Məsələn, biz məhsulları AliExpress-dən göndərəndə həmin məhsulların azı 18-20 günə çatacağını bilməliyik. Və yaxud Alibaba-dan göndərəndə oradakı bir çox tədarükçülərin toplu məhsul satdığını və həmin məhsulları tək-tək aldıqda və yaxud az-az aldıqda qiymətin artacağını bilməliyik. Ona görə də biz tədarükçü seçəndə bacardığımız qədər öncə həmin tədarükçüləri araşdırmalıyıq. Təbii ki, biz yeni başlayanlara Amazon, Walmart və bu kimi retail mağazalara tövsiyə edirik, çünki onların həm xidmətləri yüksəkdir, həm də shipping müddətləri çox azdır. Burada heç bir problem yoxdur. Amma artıq yeni başlamaq müddətini keçmisinizsə və özünüzə daha ucuz, biraz daha gec göndərən və yaxşı bir tədarükçü axtarırsınızsa, onda sizin edəcəyiniz şey ancaq araşdırmaqdır. Yəni, həmin tədarükçülərin müştəri xidmətləri haqqında, həmin tədarükçülərin daxilindəki tədarükçülər haqqında və onların bazaları, xidmətləri, keyfiyyətləri və başqa şeylər haqqında məlumat toplamalısınız. Əgər bu məlumatı toplamasanız, yəni birbaşa ən ucuz gördüyünüz tədarükçülə məhsul göndərməyə çalışsanız, bəzi hallarla qarşılaşa bilərsiniz. Məsələn, məhsulu check-out eləyəndə həmin məhsulun üzərinə müəyyən qədər shipping qiymətinin gəldiyini görə bilərsiniz və yaxud komissiyaların çox yüksək olduğunu görə bilərsiniz. Ya da ki, ən sadə halı ilə həmin tədarükçünün sizin satış elədiyiniz ölkəyə shipping eləmədiyini görə bilərsiniz.
Ona görə də ilk öncə lazımsa həmin tədarüsü eləməyi iləşin və yaxud əgər başqa vasitələrlə əlaqə saxlamaq mümkünsə saxlayın və ondan sonra hər şeyi dəqiq öyrəndikdən sonra həmin tədarüslərdən məhsul yükləyin. Və unutmayın ki, siz nə qədər başqa tədarüslərdən məhsul yükləsəniz belə, həmin məhsulu öz mağazanıza yükləmişsinizsə, o mağazanın məsuliyyəti sizin əlinizdədir. Yəni, həmin məhsulun bütün məsuliyyəti sizə aid olmuş olur və əgər müştəri həmin məhsulundan narazı qalsa, eBay ilk öncə sizi günahkar biləcək. Dördüncü səbəb kimi eBay qaydalarını pozmağı göstərə bilərik. Yəni, burada qaydalar deyəndə bəzi şeyləri nəzərdə tutmaq olar. Məsələn, eBay-ə VPN-lə daxil olmaq və yaxud eBay hesabınıza, satıcı hesabınıza bir neçə cihazla daxil olmaq, bir neçə internet şəbəkəsi ilə daxil olmaq. Üstəlik, eBay mağazanızın ayarlarını eləmədən satış həyata keçirməyə çalışmaq və bu kimi şeylər. Təbii ki, bu qaydalar dedikdə biz eBay-in ilk öncə daxili qaydalarını nəzərə salmalıyıq və daxili qaydalarında görürük ki, eBay bizə dropshipping eləməyə icazə verir. Amma retail mağazalardan yox, digər mağazalardan, yəni wholesale mağazalardan dropshipping eləməyə imkan verir. Amma burada bizim ilk başta da edəcəyimiz şey təbii ki, sürətli shipping üçün retail mağazalardan dropshipping eləməkdir. Bunun heç bir problemi yoxdur. Yəni, mən indiyə qədər açdığım tüm mağazalarda və yaxud mənim mentorluq etdiyim ya da təlim almış şəxslər indiyə qədər açdığımız bütün mağazalarda bu üsuldan istifadə eləmişik və bu üsul artıq yoxlanıb ki, bunda heç bir problemi yoxdur. Artıq daha sonra, yəni mağazanız bir 15-20 satışı keçdikdən sonra tədarüslərinizi dəyişməlisiniz. Çünki eBay görəcək ki, sizin məhsullarınız eyni yerdən ya da ki, fərqli yerlərdən dropshipping olur və artıq görəcəklər ki, bu mağazalar retail mağazalardır. Çox güman ki, hesabınızı qısıldayacaqlar və yaxud suspend edəcəklər. Növbəti qaydalar olaraq eBay-in qoyduğu bəzi şeylər var ki, məsələn, siz məhsulların tracking ID-lərini yükləməlisiniz. Və yaxud sifariş gəldikdə həmin məhsulları göndərməlisiniz. Bu kimi şeylər eBay üçün çox önəmlidir. Çünki siz sifariş gəlibsə, məhsulun tracking kodunu yükləməmişsinizsə, bu deməkdir ki, siz məhsulu göndərmişsiniz. Və pulu almışsınız və gözləyirsiniz ki, pul Payoneer hesabınıza gəlsin və ondan sonra məhsulu göndərməyəcəksiniz. Yəni, bu nə dərəcədə də doğru görünür, bir eBay tərəfindən baxın, düşünün. Üstəlik, bu qaydalarda bir şeydən bəhs edə bilərik ki, Vero və Replica məhsulları paylaşmaq da eBay qayda pozisiyonu tarif sayılır. Burada Vero məhsullar təsdiqlənmiş müəllif hüququ olan məhsullardır. Bunu da eBay-in öz daxilində elə Vero list yazaraq tapa bilərsiniz. Bu məhsulları paylaşmaqda bəzən gəlir əldə eləmiş ola bilərik. Məsələn, bəzi markalar ola bilər ki, onların məhsulları ucuzdur və eBay-də tələbatı yüksəkdir. Amma həmin markaların Vero olub olmadığını dəqiqləşdirdikdən sonra yükləməyə çalışın. Çünki nə qədər də cəlbedici və gəlirli görsənsə də, həmin məhsulları yüklədikdən bir müddət sonra suspend ola bilərsiniz. Və bu suspendin də çox güman ki, geri dönüşü yoxdur, çünki siz açıq aydın bir qayda pozuntusu eləmişsiniz. 5-ci və ən sonuncu səbəb zəif müştəri əlaqələrdir. Təbii ki, bütün videolarda qeyd elədiyim kimi eBay satıcılardan çox alıcılara üstünlüyü verir. Çünki əgər alıcılar olmasa, eBay-də satıcıların heç bir əhəmiyyəti qalmır. Yəni, eBay mağazanızı idarə edərkən, müştərilərlə əlaqə qurarkən və yaxud sifarişlər gələrkən çalışın ki, müştərilərinizə əlaqələrinizi sıx saxlayasınız. Məsələn, buna bir neçə örnək vermək olar. Məsələn, mən mağazalarımda sifariş gəldikdə həmin müştəriyə belə bir mesaj yazıram. Öncə yazıram ki, sifarişiniz üçün təşəkkür edirəm. Təbii ki, bunu ingilis dilində yazıram, siz tərcümə edərsiniz. Yazıram, sifarişiniz üçün təşəkkür edirəm və daha sonra altında bəzi məlumatlar yazıram. Məsələn, çatdırma adresini yazıram ki, onu da zaten müştəri mənə göndərmiş olur. Həmin adresi yazdıqdan sonra aşağısında gözlənilən çatdırma müddəti yazıram. Məsələn, baxıram tədarüsündə həmin məhsulun çatdırılma müddəti hansı müddətə gözlənilirsə, həmin müddəti oraya yazıram. Və hətta ondan bir neçə gün sonra yazıram ki, ola bilər ki, məhsul gecişsin və bəzi problemlərə qarşılaşmayın. Daha sonra bu mesaj göndərdikdən sonra artıq müştəri çox zaman geri dönüş eləmir, çünki bu məlumat xarakterli bir mesajdır. Və həmin mesajı göndərdikdən sonra artıq müştəri görür ki, eləcə də eBay görür ki, biz ona diqqətlə yanaşırıq. Yəni, hər sifarişdə müştəriyə təşəkkür eləmək təbii ki, çox böyük bir ayrıntıdır. Daha sonra müştərilər sizdən sual soruşanda və yaxud təşkilər edəndə və ola bilər ki, sifarişi ləğv eləmək və yaxud geri qaytarmaq haqqında tələblər irəli sürəndə, onun maksimum şəkildə müştərilərin xeyrinə həll eləməz. Çünki, bayaq da qeyd elədiyim kimi, eBay hər zaman müştərilərin xeyrinə zaten bütün problemləri həll eləyəcək. Yəni, siz əgər pulu qaytarmaq istəmirsinizsə, bütün hər şey eBay-in əlində olduğuna görə o pulu sizdən alıb qaytaracaq ya da hesabınızı bağlayacaq və özündən pulu göndərib verəcək. Amma burada bir məsələ ondan ibarət ki, siz çalışın ki, hesabınızın bağlanmaması üçün və satıcı səviyyənizin yüksəlməsi üçün bütün problemləri müştərilərin lehinə həll edin. Məsələn, əgər müştəri məhsulu qaytarmaq istəyirsə, ona əvvəlcə bir endirim təklif edin. Məsələn, deyin ki, siz əgər bu məhsulu saxlasanız, sizə gələn məhsullarda 50% endirim edəcəyik və yaxud bizim digər məhsulumuz var, buna bənzər bir məhsulumuz var, buna daha endirimlə göndərə bilərik ya da pulsuz göndərə bilərik, əgər imkansız satırsa.
Ya da müştərilər məhsul haqqında suallar soruşanda çalışın onlara dolğun şəkildə cavab verin. Əgər bu haqda məlumatınız yoxdursa, birbaşa Google-dan və yaxud tədarikçinizdən həmin məhsul haqqında məlumat toplaya bilərsiniz. Növbəti olaraq müştərilər isə təklif irəli sürə bilər. Məsələn, bəzi mağazalarda biz təklif göndərməni açıq eləyəndə müştərilər bizə təklif göndərmə şansına sahib olur. Məsələn, deyə bilərlər ki, biz bu məhsuldan 2 dənə alacağıq, bizə 10%, 20% endirim elə. Və yaxud 3 dənə alacağıq, bizə 50% endirim elə. Bu kimi təkliflərə hər zaman açıq olun və əvvəlcə mütləq hesablayın. Əgər sizin bu məhsuldan və yaxud bu təklifdən xeyriniz qalmırsa, onu ləğv edin və yaxşı bir dillə yazın ki, bu bizim üçün qəbul edilə bilən deyil. Beləcə, bu videoda ümumi şəkildə eBay Dropshipping-də bizi uğursuz edə biləcək səbəblərdən və bu səbəblərdən necə qaçmaq olar onlardan bəhs etdik. Bu kimi daha çox video üçün və onlayn ticarət haqqında, ümumilikdə biznes haqqında, sosial media və şəxsi inkişaf haqqında başqa videolar üçün kanalımı izləməyi və abunə olmağı unutmayın.